Salam əziz və dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Sevilən aktrisa, hər zaman gözəlliyi ilə göz oxşayan Ülviyə Xəlilbəyli sosial media hesabında yeni foto görüntülərini paylaşıb. Aktrisanın bu paylaşımı hər kəs tərəfindən maraqla qarşılanıb. Sözü gedən foto görüntülərdə aktrisa Ülviyə Xəlilbəyli gözəlliyi ilə göz oxşayıb, hər kəsi heyran edib. Onun bu paylaşımına çox sayda bəyənilər, təriflər, xoş sözlər gəlib. Aktrisa Ülviyə Xəlilbəylinin biri-birindən gözəl, möhtəşəm fotolarını sizlər üçün təqdim edirik. Buyurun, izləyin.